Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Bugün səhər saatlarında qəflətən vəfat edən tanınmış din xadimi Hacı Şahin Həsənlinin səhhəti ilə bağlı bəzi məqamlar üzə çıxıb. Big Az xəbər verir ki, Baku Medical Plaza'nın kardiyologiya şöbəsinin müdürü, tibb üzrə fəlsəfə doktoru Üzeyir Rəhimov da Telegraf.com'a bildirib ki, Hacı Şahin Həsənli bir gün əvvəl Baku Medical Plaza'nın kardiyologiya şöbəsində yox, təcili yardımında olub. Ona xəstəxanada yatmaq tövsiyə olunub. Amma o xəstəxanaya qəbul olmaqdan imtina edib. Müvafiq sənədə imza atıb gedib. Onun sözlərinə görə Hacı Şahini xəstəxanada növbətçi həkim qəbul edib. Xəstəxanada yatmalı olduğu bildirilib. Damarlarının yoxlanmağı tövsiyə olunub. Çünki şikayətləri ürək ağrılarından imiş. Ağrısı keçdiyi üçün yəqin ki sabah bir gün gələrəm deyib yatmaq istəməyib və evə gedib. Klinikada ondan iltizamnamə alıb ki evə getməyəsiniz. Risklidir, problem ola bilər. Amma o hər şeyə rəğmən kağızları imzalayıb gedib. Üzeyir Rəhimovun sözlərinə görə Hacı Şahin Həsənli xəstəxanaya müraciət edəndə ağrıları keçinmiş. Tipik ürək ağrısı olduğu üçün israrla xəstəxanada yatmaq tövsiyə olunub. Şikayətinə görə onda ürəyin işemik xəstəliyi olduğu onsuz da bilinir. Tropinin deyilən analiz yoxlanılıb. Onun miqdarı yüksək çıxıb. Amma o bütün tövsiyələrdən imtina edib. Azərbaycanda belə hallar çox olur. Tropini yüksək olub, nə qədər etsək də xəstəxanada yatmaqdan imtina edən o qədər insanlar var ki, o Hacı Şahin Həsənlini şəxsən tanımadığını deyib. Onu heç vaxt müayinə etməmişəm. Bildiyim qədəri ilə heç ürək həkimində də olmayıb. Onun ürəyinə stent qoyulduğu deyilir. Amma bu əsassızdır. Anju olunmayan xəstəyə stent qoyula bilməz. O, ümumiyyətlə anju da olunmayıb. Heç vaxt ürəyindən şikayətlənməyib. Bu, ilk əlamətlər olub. Xatırladaq ki, tibbi ərazi bölmələrinin idarə etmə birliyi də Hacı Şahinin ölüm səbəbi ilə bağlı məlumat yayıb. Qeyd edilib ki, saat 05:43 radələrində təcili tibbi yardım briqadası ünvana çatıb. Ürək tutmadan həkimə qədər ölüm qeydə alınıb. Rəsmi məlumatda da əlavə edilib ki, Şahin Həsənli martın 1-də də özəl tibb müəssisəsindən birinə müraciət edib və müayinələr keçib. Allah rəhmət eləsin.